Gündəlik həyatda baş verən adi problemlər də məhz stressə səbəb olur. Bugünkü həyatımızda bu mövzu çox aktualdır, stres. Stres faktoru həm psixoloji, həm də fizioloji narahatlıqlara gətirib çıxarda bilir. Təhlükə anı ilə rastlaşdığımız zaman bədənimizin görə biləcəyi ən təbii reaksiyalardan biri stresdir. Necə ki, bədənimiz bizimlə ağrılar vasitəsilə danışır, ruhumuz da bizimlə məhz stres vasitəsilə danışır. Tədqiqatlara görə bütün dünyada kədərli, acıqlı və nigaran insanların sayı artıb. 140 ölkənin 151 min sakinlərinin fikirləri öyrənilib. Respondentlərin 25%-i elə bu sorğudan bir gün əvvəl böyük narahatlıqlar yaşadığını deyib. Rəy soruşanların 25%-i kədərli, 22%-i isə hirsli olduğunu dilə gətirib. Hesabatda Azərbaycan respondentlərinin 15%-i stresli, 24%-i narahat olduğunu bildiriblər. Gündəlik həyatda baş verən bir sıra dəyişikliklər məhz stresin yaranmasına səbəb olur. Buna özümdən misal gətirə bilərəm ki, imtihan vermək, universitetə qəbul olmaq və yaxud da yeni bir iş mühitinə uyğunlaşmaq. Bunların hamısı demək olar ki, stres yaradır. Ümumiyyətlə, stresin yaranmasına əsas səbəb isə insanların həyat tərzini dəyişib yeni bir vəziyyətə uyğunlaşması faktorlardır. Narahat dünyamız o qədər gərginləşmişdir ki, İnsanın daşıdığı psixi yük gündən günə, saatdan saata artır. Bugün dünyada geniş yayılan psixoloji narahatlıqlardan biri də stres faktorudur ki, stres həyatımızda, günümüzdə aradan qaldırılması mümkün olmayan, lakin tənzimlənməsi mümkün olan bir narahatlıqdır. Stres faktoru həm psixoloji, həm də fizioloji narahatlıqlara gətirib çıxarda bilir. Gündəlik həyatda baş verən adi problemlər də məhz stresə səbəb olur. Buna misal göstərə bilərik ki, gərgin bir iş şəraiti və yaxud da ki, ətrafımızda olan insanlarla ünsiyyətdə yaranan problemlərdir ki, hansı ki bunlar stresin yaranmasına səbəb olur. Bu da bir çox hallarda özünü göstərir. Gərginlik, baş ağrısı kimi hallarla özünü biruzə vermiş olur. Müasir insanın həyat tərzinin fəallığı, qarşıya qoyulmuş məqsəd və tələblər insanda stres və depresiv halların yaranmasına səbəb olur. Stres əslində bizə təqdim olunan, təxəyyülümüzə yaradılmamış qədər qorxulu bir his deyil. Necə ki, bədənimiz bizimlə ağrılar vasitəsilə danışır, ruhumuz da bizimlə məhz stres vasitəsilə danışır. Normalda bədənimizdə olan hər hansı uyğun getməyən proseslər biz ağrı vasitəsilə hiss edirik və bunun nəticəsində tədbirlər görməyə çalışırıq. Stres isə bizim düşüncələrimizdə, ruhumuzda nəyinsə yolunda getmədiyinin göstəricisidir. Psixoloji narahatlıqlar müxtəlif psixoloji pozuntulara qədər özünü göstərə bilər. Bunlar depressiya, həyəcan təşviş pozuntusu, və müxtəlif başqa narahatlıqlarda, ailə, məişət problemlərində də özünü göstərə bilir. Fizioloji faktorlar isə insanda ürək bulanmaları, narahatlıq, qan təzyiqinin yuxarı qalxması, hormonal proseslərdəki dəyişikliklərlə özünü göstərir. Psixoloq Günəş Seyfullazadənin sözlərinə görə, insanın stresə məruz qalmamasının mümkünsüz olduğunu bildirir. Onun dediyinə görə, hər kəs həyatın çətinlikləri ilə üzləşdikdə stresə uğruyur. Dünyadakı bütün insanların rastlaşa biləcəyi ən təbii hadisələrdən biri də stresdir. Stres insanın həm fizioloji, həm də psixoloji tarazlığını poza bilən bütün faktorlar stresə aiddir. Ümumiyyətlə, təhlükə anı ilə rastlaşdığımız zaman bədənimizin verə biləcəyi ən təbii reaksiyalardan biri stresdir. Stres dediyimiz zaman insanların ağlında ilk öncə mənfi düşüncələr formalaşır. Yəni, bunu vurğulamaq istəyərdim ki, stres həm mənfi, həm də müsbət olmaq üzrə iki yerə bölünür. Mənfi streslərə, məsəl üçün, deyə bilərik bunlara evimizdə və yaxud da iş yerimizdə, ailə həyatımızda, sosial mühitdə baş verən müəyyən mənfi hadisələr, bunlara qəzalar ola bilər, yaxınlarımızın ikisi ola bilər, boşanma hadisəsi ola bilər ki, bunlar mənfi streslərə aid edilir. Təbii streslər isə, məsəl üçün, universitet həyəcanıdır, sonra ailə quran cütlüklərin keçirdiyi streslər, bunlar isə müsbət streslərə, yəni bizim üçün həyata əhəmiyyəti olan streslərə belə deyək, aiddir. Bilirsiniz, bu bugünkü həyatımızda bu mövzu çox aktualdır, stres. Və onu deyim ki, belə ki, bugünləri dünyada olan o ekonomik,
siyasi böhran insanlara çok təsir edir. Təbii ki, bizim iqtisadiyyatımıza da təsir edir. O iqtisadiyyatdan doğan problemler de yaranır. Yani bu, bazı insanların işsizliği, bazı kıymetlerin kalması da yani bura aid eləmək olar. Ailə problemleri, yani gençlerin hansısa mövzuya göre, hansısa işe göre onların evlənə bilməməsi, hamısı bunlar yığılır ve büyük bir yük kimi insanların üzerine düşür. Keçmişdə baş veren hadiseler de məhz bugün hatırladıkça insanlarda bir növ stresi artırmış olur. Aslında keçmişə dönüb baxdıqda o hadiselere bir daha çok ders aldığımız kimi baxsaq, səhvlərimizdən bir nəticə çıxarsaq, məncə daha doğru olar ve stresin öhdəsindən gələ bilərik. Bir çox hallarda isə bunun öhdəsindən gələ bilmədikdə isə psixoloqa, en son halda isə psixoterapevtə müraciət etmək lazımdır ki, məhz stresi azaltmış olaq. Stres yalnız yetkinlərdə yox, həm də erkən uşaqlıqdan bəri insan təbiətinin bir hissəsi olur. Stresi təkcə böyüklər deyil, elə uşaqlar da hiss edir. Və uşaqlar stresi böyüklərdən daha tez hiss edir və stresin uşaqlarda yaratdığı travmalar daha qalıcı və uzun müddətli olur. Stres birbaşa uşağın üzərində olan baskıdan olmaya da bilər. Stresli bir mühit, ailədə olan bir problem də uşağın həm tərbiyəsinə, həm zihinsel inkişafına çox böyük təsir edir. Stresli ailədə böyüyən uşaqların pedagoji cəhətdən ilk olaraq xətlərində özlərini göstərirlər. Bu uşaqların yazmaq həvəsi, oxumaq istəyi həddindən artıq zəif olur və bunun ilk göstəricisi də onların xətlərində müşahidə olunur. Stres simptomları müxtəlif yollarla özünü göstərə bilər. Hər kəs stresi fərqli şəkildə yaşayır. Əqli və fiziki simptomlar insandan insana dəyişir. Stres faktoru xroniki stres olmaqla ayrıla bilir. Xroniki stres, yəni mütəmadiyyən bizim bədənimizin, zihnimizin hər hansı bir davamlı şərait altında eyni təkrarlanan stresə məruz qalması nəticəsində yaranır ki, xroniki stres nəticəsində də biz müəyyən fizioloji narahatlıqları yaşaya bilirik. Hətta bu insanın el arasında desək, ağlını itirməsi deyə adlandırılan, yəni öz zihni qabiliyyətlərinin, bacarıqlarının aşağı düşməsi, yüksək, hədsiz dərəcəli depresiya vəziyyətinə düşməsi, psixoz vəziyyətinə düşməsi, hətta yüksək dərəcəli stres insanı intihar həddinə qədər gətirib çıxarmasına şərait yarada bilər. Xüsusən də təkrarlanan stres faktoru, xroniki stres faktorları təkrarlanan problemlərin, təkrarlanan pozuntularda, xüsusən də depresiyaların geri qayıtmasında, intihar düşüncələrinin geri qayıtmasında, obsesiv kompulsiv pozuntuların, təkrarlanan travmaların yaşanmasında çox böyük önəmli rol oynayır. Stres zamanı insanların verə biləcəyi 3 əsas reaksiya var. Bunlardan birincisi qaçmaq, digəri savaşmaq və üçüncüsü isə donma reaksiyasıdır. Yəni başımıza hər hansı bir olay, hadisə gəldiyimiz zaman, əgər o hadisə ilə savaşa biləcəyimiz vəziyyətdə isə, bu anda artıq savaşma yani üsulundan istifadə edirik. Yox, əgər savaşmaq üçün gücümüz və müqavimətimiz yoxdursa, bu zaman qaçmaya üstünlük veririk və bunların heç birini bacaracaq bir vəziyyətdə deyiliksə, o zaman stres qarşısında donma reaksiyası göstəririk. Əslində isə stres həyatın, yaşamın özü üçün çox vacibdir. Stres haqqında ilk təcrübə balıqlar üzərində aparılıb və bu psixologiyada bu sahədə aparılan ilk təcrübə olaraq qiymətləndirilir. Belə ki, akvaryum balıqları bir şəhərdən başqa bir şəhərə xüsusi qablarda, xüsusi sularda aparılır. Lakin mənzil başına çatdıqda balıqların bir çoxu tələf olur. Bundan sonra növbəti eksperimentdə akvaryuma yırtıcı balıq salırlar və yırtıcı balığın qorxusundan digər balıqlar can təlaşına düşür və akvaryum içində dayanmadan hərəkət edirlər. Düzdür. Yırtıcı balıq mənzil başına çatana qədər balıqların bir neçəsini tutur və ziyan vurmuş olur. Amma əvvəlkinə nisbətən daha çox balıq mənzil başına çatmış olur. Biz insanlar da beləyik. Bəzən ayaqda qalmaq üçün, bəzən özümüzü müdafiə etmək üçün əslində bu stresə ehtiyacımız var. Balıqlar üzərində aparılan təcrübələr əslində elə biz insanlar üçün də keçərlidir. Düşünün, həyatda hər bir şey istədiyimiz kimidir, heç bir qayğımız yoxdur və yaşam üçün heç bir səbəb tapmırıq. Eynən bir şəhərdən digər şəhərə çox konfortlu bir şəkildə gedən balıqlar kimi. Ta ki, bizi tətikləyəcək, mübarizə aparmağımıza səbəb olacaq yırtıcı balıqlar həyatımıza girənə qədər.
stresin yarattığı problemler. Ürək qan damar sistemində müəyyən dəyişikliklər göstərir, ovucularımızda tərləmələr olsun, sonra əcəllərimizdə dartılma və gərilmələr kimi fiziksel belə deyək də dəyişikliklərə səbəb olur. Stresin əsas əlamətləri. İnsan daima qolunun ağrıdığından, başının ağrıdığından, davamlı olaraq qarnının ağrıdığından, belinin ağrıdığından kimi müxtəlif şikayətlər edə bilir ki, bunların da kökündə bilmənalı olaraq bəzən bizim stres faktoru dediyimiz vəziyyət dayana bilir. Stresin aradan qaldırılması. Düşüncələrinizə diqqət edin, davranışlarınıza çevrilir. Davranışınıza diqqət edin, vərdişinizə çevrilir. Vərdişinizə diqqət edin, həyatınıza, taliyinizə çevrilir. Bütün bunlar az sonra. Stresin əsas əlamətlərinin problemi, onun aradan qaldırılması 10 illikdən artıqdır ki, insanlığı narahat edir. Stres həmişə bir adamın adi balansından və dincliyindən ağrılı bir psixoloji sarsıntıya çevirə biləcək bir nömrəli düşmən sayılır. Düşünürəm ki, hadisələr baxış eləcə də qavrayış tərzi də onların səviyyəsini artıra və yaxud da ki, azalda bilər. Məsələn, hər hansı bir hadisə baş verir ki, bizim ona yanaşma tərzimiz, eləcə də daxilimizdə qurduğumuz o dialoglar stresin şiddətini daha da artırır. Bu da göstərir ki, stresin yaranmasının əsas səbəbi, yəni mənbəyi məhz insanın özüdür. Stres son yüzilliyimizin problemi deyil. Bu haqda düşüncələr və nəzəriyyələr daha əvvəllərdə mövcud olub. Eyni ilə Şəms Təbrizinin 40 qayda nəzəriyyəsi və Mövlana Cəmaləddin Ruminin də bu sahədə olan nəzəriyyələrinə nəzər salsaq, stresin əslində daha əvvəllərdə olduğunu, sadəcə idarə etmənin daha rahat olduğunu görəcəyik. Necə deyərlər? Düşüncələrinizə diqqət edin, davranışlarınıza çevrilir. Davranışınıza diqqət edin, vərdişinizə çevrilir. Vərdişinizə diqqət edin, həyatınıza, taliyinizə çevrilir. Əslində, stres də elə beynimizdən bizə uyğun olmayan, gələcək qayğılarından, əslində ortada olmayan problemlərin həddindən çox düşünülməsi ilə ortaya çıxır. Beləliklə, başımıza nə gəlirsə gəlsin, ona yanaşma tərzimizdir. Bizim həyatımızı çəkəcək, nizamlayacaq olanlar. Ona görə də ən əsası, stresdən uzaq qaçmaq üçün düşüncələrimizi nizamlamaları və ruhumuzu sakitləşdirməliyik. Bəzi insanlar stresi digərlərindən daha yaxşı idarə edə bilsə də, həddindən artıq və ya xroniki stres hər kəsin sağlamlığına təsir göstərməyə meyillidir. Stresə ilk olaraq reaksiya verən orqanımız beynimizdir. Bildiyimiz kimi bütün canlılar, heyvanlar, insanlar müəyyən inkişaf etmiş sinir sisteminə və beynə malikdirlər. Bizim keçirdiyimiz stres hallarını eyni ilə heyvanlar da keçirirlər. Məsəl üçün, onlar da stresli situasiyalarla rastlaşırlar. Ancaq onların bizdən bir fərqi var ki, onlar üçün stres həmin anı əhatə edir. Yəni, biz insanlar keçmişdə baş verənləri və yaxud da gələcək qayğılarımızı düşünərək də stresə girə bildiyimiz halda, onlar ancaq həmin an üçün yaşadılar və o stresi keçirdilər, ondan sonrasını düşünmürlər. Ancaq insanlarda isə bu biraz fərqlidir. Biz gələcək qayğılarımızı düşünərəkdən və yaxud da beynimizin bizim üçün təhlükəli olan fikirləri düşünərəkdən müəyyən streslərə qapıla bilirik ki, bu da yalnız yəni, insanlara xas olan bir xarakterdir. Bu da bizim beynimizdən asılıdır. Yəni, beynin əsas funksiyası nədir? Vücudu, sahib olduğu vücudu hər hansı bir təhlükədən qorumaqdır. Onun görə də streslə rastlaşdığımız ilk anda beynimiz dövrəyə girir və beynimiz vücudumuza siqnal ötürür ki, biz hər hansı bir çətin və yaxud da stresli bir vəziyyətdəyik. Ona görə də avtomatik olaraq bizdə müəyyən hormonlar işə düşməyə başlayır ki, bunların da başında gəlir kortizol hormonu, yəni stres hormonu və digər hormon da adrenalin hormonudur ki, onlar öz funksiyasını sürətləndirməyə başlayırlar. Bu da öz növbəsində ürək qan damar sistemində müəyyən dəyişikliklər göstərir, ovucularımızda tərləmələr olsun, sonra əcəllərimizdə dartılma və gərilmələr kimi fiziksel belə deyək də dəyişikliklərə səbəb olur. Son tədqiqatların göstəricisinə əsasən ümumi əhalinin 80-90% baş ağrılarından əziyyət çəkir. Səbəblər arasında əsas faktor kimi stres göstərilir.
Stresi yaradan əslində düşüncələrimizdir. Stresi araşdırdıqda bunu müasir yanaşmalar və tarixi yanaşmalarla qarşılaşa bilərik. Bugün stresin həyatımıza təsiri təbii ki, danılmazdır, amma streslə mübarizə aparmaq da öz-özlüyündə mümkündür. Müasir psixologiyada bileşsəl davranış adlandırdığımız bir çox terapiya növləri var ki, bunlar da müasir həyatımızda streslə başa çıxmağın müxtəlif yollarını bizlərə göstərir. Streslər həm bizə fizioloji, həm də psixoloji olaraq təsir edirlər. Fizioloji təsirlərində onu göstərə bilərik ki, bizim ürək sistemimizdə və yaxud da qan dövranımızda müəyyən problemlər özünü göstərir. Buna həzm sistemi, böyrəklərdə olan müəyyən problemlər, immun sisteminin aşağı düşməsidir ki, biz tez-tez xəstələnirik. Və psixoloji səbəblərinə isə gəldikdə, məsəl üçün, içə qapanıqlıqdır, digər insanlarla ünsiyyətə girməkdən çəkinməkdir, özünə inamın, özünə güvənin azalmasıdır, cəmiyyətdən əlaqənin kəsilməsidir ki, bunlar stresin bizim üzərimizdə göstərdiyi reaksiyalardır. Ona görə də streslə mübarizə aparmaq, yəni əsasən biz elə fikirləşirik ki, stressiz bir həyat mümkündür, amma əslində stressiz bir həyat mümkün deyil. Hər kəsin həyatında müəyyən stresli bir situasiyalar mütləq ki, yaşanılır. Ancaq bu stresli həyatı biraz daha az stresli və həmçinin də idarə olunacaq bir səviyyəyə gətirib çatdırmaq bizim öz əlimizdədir. Stresi aradan qaldırmaq üçün ənənəvi yanaşmanın, o cümlədən stresə səbəb olan problemlə mübarizənin nəticə vermədiyini etiraf etmək lazımdır. Və burada sual doğa bilər ki, yəni, biz nə deyə bilərik, biz nə edə bilərik ki, bu streslərdən insan qurtula bilsin? Ən əsası, böyük bir stresdirsə, yəni siz onu ən azından azalda bilərsiniz. Biz bilməliyik ki, Tanrının o 99 adından biri də səbirdir. İnsanlar öncədən səbirli olmalıdır. Təbii, elə insanlar var, səbirsiz insanlardır, ancaq o səbir insanın haradasa bir 50% o stresini ata bilir. Mən bir şey yadıma saldım ki, deməli, hətta birinci dünya müharibəsində almanlar zabitləri bir-birindən şikayət eləyən vaxtı bir raport yazıb verirdilər rəhbəriyyətə və o rəhbəriyyət deyirdi ki, gedin bir gündən sonra gəlib yəni, raportu verərsiniz. Elə olurdu ki, orada bir 80-90% insanlar artıq o raportu vermirdilər, bir gün özündə o stresdən çıxırdılar və artıq o səbirlə yanaşırdılar və o münaqişə elə də çözülürdü. Psixoloqun sözlərinə görə, stresin təhlükəsi ümumiyyətlə qiymətləndirilmir. Az sayda insan zərərli təsirin qarşısına almaq üçün şüurlu səy göstərir. Stres faktoru yalnız bir mənşədən qaynaqlanmır ki, biz onu yalnız ailədən mi, yalnız mühitdən mi, insanın genetik faktorlarından qaynaqlandığını bilirik. Stres faktoru müxtəlif narahatlıq, qıcıqların insan üzərində toplanılaraq, insanın psixoloji durumu üzərində toplanılaraq toplanması nəticəsində yaranır ki, bunun da aradan qaldırması qeyd elədiyim kimi qeyri-mümkündür. Yalnız stresin tənzimlənməsi deyilən vəziyyət mümkündür ki, bu da aşırı halda, yəni xroniki stres vəziyyətində müəyyən dərman preparatlarının və psixoterapiyanın ancaq xroniki vəziyyətə keçməyibsə, psixoterapiya yardımı ilə mümkündür. Təbii ki, hər dəfə psixoterapevtik dəstək almaq mümkün olmaya bilər müəyyən şərtlərdə. Lakin insanın öz stres səviyyəsini tənzimləyə bilməsi üçün də müəyyən nəfəs texnikaları, həyat vərdişlərini dəyişdirilməsi, narahatlıq verən daima qıcıq oradan insanlara qarşı müəyyən sərhədlərin olması, onun narahatlıq verən mühitdə müəyyən bir müddətlik uzaqlaşması və bütün bunlarda işə yaramırsa, mütləq şəkildə psixoterapevtik dəstək alması tövsiyə olunur. Stresi yaradan bir çox faktorlar ola bilər. Bunları isə biz əsasən ümumiləşdirdikdə iki yerə bölürük. Daxili və xarici faktorlardan qaynaqlanan streslər. Daxili, yəni özümüzdən asılı olan düşüncələrimiz ola bilsin, duyğularımız ola bilsin ki, streslərə səbəb ola bilir və yaxud da həddən artıq mükəmməliyyətçi bir xarakterə malikik, özgüvənimiz həddən artıq aşağı vəziyyətdə olduqda bu özümüzdən qaynaqlanan streslərə gətirir, çıxarır. Digər bir stres qaynağı isə xaricdən, yəni sosial çevrəmizdən gələn bizə olan baskılardır, təsirlər altında yaranan streslərdir ki, bunlara da ailəmiz daxil ola bilər, iş yerimizdə vəziyyətin biraz gərgin olması və yaxud da sosial çevrəmizdə, dostlarımızla münasibətlərimizdə ki, onların bizə göstərdiyi təsirlər gətirər xarici, belə deyək, streslərə səbəb ola bilər.
Bəzi insanların sadəcə öz təbiətlərinə görə stresə daha çox həssas olduqlarına inanılır. Amma xasiyyətimizin sabit bir dəyər olduğunu və idarə edilə bilməyəcəyini düşünməməliyik. Artıq bir çoxlarımıza bəllidir ki, bir çox xəstəliklərin yaranmasına səbəb məhz stresin özüdür. Stresdə isə yaş məhdudiyyəti yoxdur. Daha kiçik yaşlardan, uşaqlıq yaşlarından başlayaraq yeniyetməlik, hətta gənclik dövrünə qədər davam edir. Bu da gələcəkdə bir çox problemlərə səbəb olur ki, istər universitet həyatında, istər ailə həyatında özünü ən ağır şəkildə biruzə vermiş olur. Buna görə də streslə vaxtında mübarizə aparmalı və baş verə biləcək hadisələrin qarşısını vaxtında almaq lazımdır. Stres hər zaman bizimlədir. İstər işdə, istərsə də ev şəraitində. Evdə analarınızı təsəvvürünüzə gətirin. Əgər evdə körpə uşaq varsa, bununla olan qadınlar iki tipə bölünür. Ya hər şey səliqəli olmalı, ortalıq dağınıq olmamalı, uşağın yeməyi, geyimi, hər şey yerində olmalıdır ki, qəfil qonaq gələr. Digər xanımlar isə onlar üçün çox rahatdır. Hər kəs bilir ki, mənim evimdə uşaq var və dağınıqlıq təbiidir. Elə sadəcə bu yanaşmadan qəbullanmağın fərqini görə bilərik. Və qəbullanmağın həyatımıza verdiyi rahatlığı da buradan görürük. Həyat tərzini və yaxşı vərdişləri düzəltməklə stresin təsirini məğlub etmək mümkün olmadıqda, farmakoloji agentlərə müraciət etməlisiniz. Doğru dərman fəaliyyət üçün enerjinizi qorumağa və çətin bir dövrdə simptomların pisləşməsinin qarşısını almağa kömək edəcəkdir. Hətta günümüzdə müəyyən araşdırmalar göstərir ki, psixosomatik pozuntular var ki, yəni bunlar bizim bədənimizdə ortaya çıxan, lakin heç bir genetik, başqa bir mənşəyi olmayan xəstəliklərdir ki, yəni daha əvvəl insan bu problemlə yaşamayıb, üzləşməyib və hətta həkim müalicəsinə, yoxlanışına gedən zaman da orqanizm özündə heç bir narahatlıq aşkarlanmır. Lakin insan daima qolunun ağrıdığından, başının ağrıdığından, davamlı olaraq qarnının ağrıdığından, belinin ağrındığından kimi müxtəlif şikayətlər edə bilir ki, bunların da kökündə bilmənalı olaraq bəzən bizim stres faktoru dediyimiz vəziyyət dayana bilir ki, insan uzun müddətli bir stres altında olarkən və buna qarşı heç bir reaksiya vermədiyi zaman, tutaq ki, insanın hər hansı bir öz rəhbəri ilə münasibətində problem yarandığı zaman, övladı ilə, yoldaşı ilə və s. Xüsusən də üstləri ilə münasibətdə problem yaşadığı zaman, bunu bastırdığı zaman, bildirə bilmədiyi zaman belə bir söz var, dil susanda bədən danışmağa başlayır. Yəni, psixosomatik məsələlər ortaya çıxmağa başlayır. Yəni, daha əvvəl heç bir baş ağrısı problemi olmayan insan və ya heç bir orqanizmdə funksional, orqanik problemi olmayan bir insanın stres faktorundan dolayı psixosomatik problemləri yarana bilər. Hətta Ümumdünya Səhiyyə Təşkilatının bununla bağlı araşdırması da var və araşdırmanın nəticələri onu göstərir ki, geniş yayılan şəkərli diabet xəstəliyi, baş ağrıları, miqren xəstəlikləri, ürək xəstəlikləri və başqa bir çox orqanizmin, yəni kökünün düşünürük ki, bunun səbəbi fizioloji səbəbdir, heç psixoloji səbəb olmağı barədə düşünmürük və ağlımıza gəlmir. Lakin araşdırmalar onu göstərir ki, Ümumdünya Səhiyyə Təşkilatının araşdırmaları nəticəsində bütün bu xəstəliklərin kökündə həm də mütləq şəkildə psixoloji faktorlar, xüsusən də stres faktoru yata bilir ki, bunun da yalnız psixoterapiya ilə həll etmək mümkündür. Stresin terapiyasında ilkin addım stres yaradan faktorları araşdırmaq və onların fiziki təsirini azaltmaqdan ibarətdir. İlk öncə mühit, həyat stili dəyişdirilməli, sosial fəaliyyətlərə yönləndirilməlidir. Stresli situasiyalara düşmək və onlarla mübarizə aparmaq bizim özəlimizdədir. Ona görə də bu situasiyalarla rastlaşdığımız zaman düşüncə tərzimizi dəyişsək və onlara yüklədiyimiz anlamları dəyişsək, əslində streslə başa çıxmağımız bir o qədər də çətin olmaz. Həyatımızı bir qədər daha da rahat düzənə salmış olar. Çətinlik və stres anı beynimizin iki qat daha güclü işlədiyi andır. Və bu stres anında ani qərarlar veririk, amma beynimiz əslində normaldan daha güclü işləyir. Bu anda tələsik qərar vermək əslində doğru bir addım hesab olunmur. Və insanlar adətən danışdıqda, bu işdə bitsin, özümü rahat hiss edəcəm. Bu işdə bitsin, daha rahat olacaq deyərək özümüzə bir balaca əziyyət veririk. Əslində isə stresli anlar elə dayanmaq üçün ən münasib anlardır. Tələsməmək, hadisələrin sizi nəyəsə məcbur etməyinə imkan verməmək lazımdır. Dayanırsınız, sadəcə qəlbinizin səsini dinləyir, özünüzə istirahət verirsiniz. Və bundan sonra adacağınız qərar stresli halda verdiyiniz qərardan və addımdan daha təsirli olacaq.